burada iş yok. Şəhidlər xiyabanında 20 yanvar faciəsinin 34-cü il dönümünün anım mərasimi ilə bağlı hazırlıq işlərinə start verilib. Ərazidə Bakı Şəhər İcra Hakimiyyətinin qurumları tərəfindən təmir, təmizlik və abadlıq işləri aparılır. Qeyd edək ki, hazırlıq prosesinin yanvar ayının 19-una qədər yekunlaşacağı planlaşdırılır. Çox sürətlə güclü burada hazırlıq işləri aparılır. Ərazi yuyulur. Güllərdən ibarət, müxtəlif qərənfillərdən ibarət kompozisiyalar yaradılır və onu xüsusi vurulamaq istəyirəm ki, bu işə peşəkarlar cəlb olunub. Ümumən ağaçların budanması, kolların budanması, yeni güllərin əkilməsi və gördüyünüz kimi burada eyni zamanda hər iki məşəldə profilaktik işləri görülür. Ümumən insanlarımızın ziyarəti üçün artıq işlər yekunlaşma mərhələsindədir. Xalqımız bu il xüsusi olaraq ərazi bütövlüyümüzün tamamilə bərpa olunduğu o zəfərin ən yüksək əhval-ruhiyyəsi ilə əziz şəhidlərinə ehtiramını bir daha bildirmək üçün ərazi demək olar ki, hazır olmaq üzrədir.